Salam dostlar, bura Lənkəranın Təngivan kəndidir. O uzaqda siz karxananı görürsünüz. Bak gördüğünüz gibi karxana işləyir. Yəni bu gün ayın 17 fevraldır, 2023-cü ildir. Biz artık kənd sakinləri olaraq demək olar ki 15-16 gündür davamlı bura çıxırıq. Yəni yadımdadır ki, yəni 31 yanvardan 1 fevraldan biz bura çıxırıq. Bu səs-küydən bildiyiniz gördüyünüz kimi yəni karxana işləyir. İşləməkdə davam edir. Yəni bu hələ də öz fəaliyyətini davam etdirir. Aşağıda da görürsünüz biz uzaq durmuşuq özümüz. Yəni burada indi biz sizə bir səs yazısı göstərərik. Bizə Ekologiya Nazirliyinin yəni regional Lənkərandan bizə biz onu yəni siyasını yazmışıq. Bu sənədə bir daha baxın. Bu yəni bu dövlətdə elə bir orqan tapılmır ki, Şahid Həsənovun bu 10 ildir Təngivan kəndində olan bu vandallığını, bu barbarlığını dayandırsın. Baxın, düzənlikləri, çəmənlikləri verir qabağına çıxıb gedir də. Qazır 10 metr, 15 metr qazır. Bax bu da bizə yəni bu karxana üçün, Şahid Həsənov üçün açılmış cinayət işi, yəni karxananın dayandırılması ilə, qanunsuz qazıntı aparması ilə bağlı bir sənəddir. 2021-ci ildə bizə göndəriblər. Şakir Quliyev göndərib. Baxın, cinayət işi açılmışdır. Profko MMC üçün bir saylı regional idarə baxış keçirir. Bəli, bu 2021-ci ildə hələ də buna bir çarə qalan yoxdur. Şahid Həsənova bir dayan deyən yoxdur bu ölkədə. Biz nə edəyik daha? Canlı yayıma çıxmışıq yenə. Yəni göstəririk ki, fakt davam edir. Yəni karxana öz işindədir. Faturda bu tərəfdədir, baxın. Bayaq işləyirdi, indi biraz dayandırdılar. İndi dostlar, çalışın, xahiş edirəm, bu videonu bəyənin, paylaşın, qrupları atın imkan olanda. Sizə buna görə təşəkkür edərik biz. Çox sağ olun, əgər kömək eləsəz. İndi biz o səs yazısını sizə qulaq dinlətdirmək istəyirəm. İndi qoyarıq, baxın. Ona biz də biraz naziliyə müraciət eləmişik ki, yəni çıxarış alınsın, həmin adresi yoxlanmasına bağlı. Biz göndərmişik. Bu neçə aydır, nə qədər biz müraciət edin, neçə ildir? Nə, bu bir gün bu çıxarış olacaq, iki gün polis var, prokuratura var. Buna niyə baxmırlar ki, hər gün də bir çəkiliş edib, buyurur, gündən günə də dağıdırlar. Tabii biz de sizin payımıza çekişimiz nedir? Resmi yazılı gönderirik siz. Bundan başka biz ne gönderirik mahkemeye, gönderirik, göndermişik karış idarasına. Göndermişik ki orada iş aparılır, bu hamil mühendisine bağırsın. Bundan başka bizim elimizden ne gelebilir? Ben niye bakmıyorlar abi? Siz ekologiyanı koyuyorsunuz. Ben ona onların işine ben cevap verebilmene bakmaya, öz işime cevap verdim. O zaman işsiz o dediğin zan gelir, ekologiya gelir, bakıyoruz, gelmiyorsunuz, siz bizi koymuyorlar. Sahibkarın, sahibkarın ne kadar yeri var ki? 7 hektar yeri var. 100 hektar yeri kazık. Onun yeri aradı. Orası hani koymasınlar. Başka ben yerler var. Ben seni araştırma atarım ki onun yeri hansıdır, hansıdır. O bana araştırmaya bırakmıyor. Bu da esas siz prezidentin fermanın çarçalı adresinin kalmasını yoklamayı olmaz. Biz de buna göre müracaat etmemişiz nazirliğe. Bir de nazirliği özü tedbir görecek. Çıkarış alacak ondan sonra. Şakir Güli mənə sənət göndərib axı. Gəlib baxış keçirmiş qeyri qanuni fəaliyyət göstərir. Bə qeyri qanuni bir fəaliyyət göstər. Bə niyə fəaliyyətini dayandırmırlar? Prokurorluğa da verir. Bə niyə dayandırmır? Sizə də yazdı, bunu nasiyə də yazdı. Mən ora nə deyə bilərəm? Burada nazirliyə də deyiblərsə, nazirlik bunu dayandıra bilmir. Onların arasında danışa bilmərəm. Mən öz vaxtından danışa bilərəm. Meşədə bir dənə ağac kəsəndə
Ne icazı alırsın, ne bir şey alırsın. Paramı gidiyorsunuz, kârimi elinsiniz. Bu da ekolojidir daha. Sahipkarın yeri başkadır. Sahipkarın yeri 7 hektardır. Bu 100 hektar yeri dağıtıp ağaçları kökten çıkardı. Her gün biz buyuruz YouTube'a. Böyle o türde onu kendilemiş ağaçların kökünden çıkardı. O türde serbestin denemişim nazirliğe. Baba bu nazirliği buna niye sen hocam çekmiyor ki? Karaba kurtarandan sonra, temiz kurtarandan sonra. Ondan sonra gelip diyecekler hiç vakti gibi bir ağaç olmuyor burada. Hiç de olmuyor burada. Temelli olmuyor burada. Yarası toprak olup ondan sonra gelirler. Yok, gönderdi bir çocuğu. Bir 10 gün olur bundan kaba göre. Nazirli serbest yönetti. Biz 2 yıldır şikayet ediyoruz. 2 yıldır bir şikayet ediyoruz. 1 gündür, 2 gündür. Bu 10 yıldır bir ağaç gönderdi. Bir gün daha sizi de hemen senetleri gönderip kaldım sürede. Kaldım sürede iş geliyor da buraya. Garip ya, 2 yıldır iş geldi. 2 yıldır bize cevap geldi. Her sanat bizde var, 2 yıldır iş geldi. Şimdi nazire ne dedi? Nazire de yazık gönderir, mahkeme gönderir, karısı da gönderir. Nazire ne dedi? Baba ekalıcılar nazirler, nazir hiç ne eleyebilmeyen yerde bir polisi gönderse o. Biz oraya çıkanda bir artık eski hareket eleyen kimi Şahin Hasan Uzay'ın gibi polisler ne kadar gelip bizi yaparırlar. Polis, siz polisi talep ediyoruz. Dağıntı gidiyor ora, bizi koymuyorlar, sahipkar koymuyor, polisle geliyorlar. Niye gelmiyorsunuz ki? Biz polisle de proje sevmemişim, ofisle baktıklarına da proje sevmemişim polisle. La polisle gelmiyor. Ben polis ne diyor? Polis yönetmeni ne yapacağım? Yok bak, bir senden söz soruşuram. Bak polis bu işe ne diyor? Dışan karabağ oluyor, adam veriyor. Bak polis ne diyor buna? Tamam, bir lira. Bana iki tane rastlarım var, 10 lira. 10 lira kesinlikle. Siz bana bir yüzden gülemişsiniz. Ben de size müdahale edemişim. Ben de size değilim. Ya yakışın, onda yakışın. Bütün saatini yakışın. Dostlar, görürsünüz de, yani devlet organları bize aşikar şekilde deyirler ki, biz aciziz. Yapın. Biz aciziz. Neyini siz özelliğinde, biz de kalmışız ortalıkta, çaresiz vəziyyətdə. Gel düşer aşağıda, o həmin yeri təkrar səkir, gel gidelim. Düşer ya, yani həmin, biraz uzaqda kalmışdıq ki, yani səs yaxşı düşsün deyə. İndi gedirik yine həmin o qazıntı olan yerə, bayaq qazırdı. Yaxınlaşırıq yine. Dostlar, 15-16 gündür günahlar çıxırıq bura, davamlı olarak çıxırıq. Əvvəl ayda bir dəfə çıxırdıq. Dedik ki, kimsə görüb, gəlib tədbir görəcək. Gördük, yoxdur. Gecikirik, çünki Şahı Gəsənov bu kənddə 50%, 60% sahəni büzür, çəmənlikləri, düzənlikləri, örüş sahələrini qazıb aparıb. İndi biz təsəvvür edin, hər bir sahət qazıla bərabərdir. Ya. Yəni, bu vətəndir də, vətənin torpağıdır da. Biz vətənin torpağını həm də qorumağa çıxmışıq bura. Vətənin torpağı təkcə sərhəddə olmur ki, burada vətəndir də. Baxın, barbarlığın nəticəsi, dərəcəsinə baxın. Vandallığın dərəcəsinə baxın. O cəmaatın pexu bağları buradadır. Buranı qazıb, onun suyu axır bura. Burada yayda quruyur o. Bir deyil, iki deyil problem. O günlərə gəlmişdilər, bunları canlı yayın qoyublar. Ekofront, nə bilim, Meydan TV, Şahı Gəsənov göndərib cəmatı, qovur, jurnalistlərin əl, qol, nə bilim, təpi. Bu kim evi? Öz başınadırlar onlar. Şahı Gəsənov onlara əmr verir də. Kim axı baxır bu? Şahı Gəsənovun arxasında baxır, kim durur? Baxın hələ, təbiətə baxın. Təbiətə baxın. İndi cəmaat hər gün bura gələ bilmir də. Yarısı xəstədir, yarısı işi gücü var. Biz də vaxtımıza indi bitər qənaət edib gəlib çıxmışıq bura. Çıxmışıq bura, burada dayanmır, dayanmır. Şahı Gəsənov canlı yayımlara da fikir vermir. Açıq şəkildə qazır, canlı yayımda elə qazır, belə yağlı-yağlı. Gün ortaya çıxıblar, ekskvator hələlik burada. Nazirliyi də gördünüz də bizə nə deyirlər. Baxın bura baxın. Bura okeana dəniz olub ya artıq dəniz. Bura dərinliyi bizi nə qədərdir? 15 metr.
10 metr. Aşağı kənddə belə bir sahə qazmışdılar orada da. Orada bir uşaq düşüb boğulmuşdu. Uşaq düşüb boğulmuşdu orada. Qanı da getdiyi hədər. Bura heyvanların, insanların keçdiyi yeri. Bu örüş sahələridir bunlar hamısı. Bunlar bir daha bərpa mı olacaq? Heç vaxt. Bunlar min illər ərzində yığılmış. Baxın, baxın. Təbiəti görün nə günə qoyublar. Təbiəti görün nə günə qoyublar. Faiq Həsənov deyir ki, mən qanunla işləyirəm də. Qanunla işləyirəm. Baxın onun qanununa baxın. Qanununa baxın onun. Qanununa baxın. Baxın, baxın. Sahələrə baxın, ərazini baxın nə qədər qarışıqdır. Vecdərinə də almırlar. Vecdərinə almırlar. O Ekologiya Nazirliyi deyir ki, bizi deyir, əraziyə buraxmırlar. Şahı Gəzəlmin rəsmi olaraq 7 hektar ərazi var. Özə evlərin içində tikib bu karxananı. Tozu torpağı bütün il boyu. Torpaq alıb özü üçün 7 hektar. 7 hektar. Torpaq alıb özü üçün 7 hektar. Buradan Pirana kimi 3 kilometrdir. 3 kilometr yeri dağıdır. Bəli, bəli, bəli. Gəlib çıxıb aşağı Tangivana. 40 hektardan çox ərazi gibi. Bak, ərazini dağıdır. Davam edir. 5-6 gündən sonra bu ağaclar da olmaz. Ekologiya zamana deyir. Bizi ora qoymur. Qoy bura təmizlansın. Ondan sonra gələcəklər. Baxacaqlar, deyərlər burada ağac olmuyor. Ancaq biz çəkmiş ağacları rəsmi sözlətdə saxlamışıq. Kimə zəng gelirsən deyir, bizim ona gücümüz çatmır. Dava dövlətin qanunu var, qaydası var. Hər kim qanunun qarşısında acizdir. Əgər cinayəti olsa. Bu cinayətkardır, cinayətkardır. Bu adam cinayətkardır. Cinayət işi açıblar da, əməli başlı. Bizə sənəd göndəriblər. Cinayət işi açılıb. Bizə sənəd göndəriblər bu sənəddə. Cinayət işi açılıb, niyə baxmırlar? Cinayət işi açılıb, baxılmır sənədlərə. Hani? Bu da ha. Bir bu sənəd görün, nə qədər sənəd gəlib. Bu da ha. Odur, Şakir Güleyev odur. Bəli, mənə də gəlib bu da. Şakir Güleyev. Xəbəriz var da, gəlin də, 2 ildir. Da. Gəlib. Sənəd. Familiyasıyla yadımdan çıxdı. Bundan böyük fakt. Qalıb yolda, deyirsən gəl yola. Cinayət işi açılmışdı. Yolda. Profko. Hadisə yerinə, bir hadisə yerinə mən gələ bilmirəm. MMC, 2021-ci il. Bu dövlətin sənədidir gerbi. Bax, gerbi üstündə. Azərbaycan Respublikasının gerbi. İmzası burada. Şakir Güleyev. Yəni, bu bir adam ki, tabi olmursa qanuna. Onun üçün nə eləmək lazımdır? Dostlar. Bu məktəbdə tutur ki, bir uşaq dərsə gəlir, hə? Və yaxud nadinclik edir. Müəllimləri onunla gücü çatmır, düzdür? Nə edirlər? Uşaq tabi olmadan nə edirlər? Polis çağırırlar, düzdür? Yəni, qayda belədir, dövlətin idarə etməsi belədir. Nə kimsə nəsə tabi olmadı, hüquq mühafizə orqanları buna qarışır, və həmin adamın əl qolunu bağlayır da. İndi bu, uşağı gəlsən, saymır heç kimi. Heç kimə məhəl qoymur. Qanunları pozur, qanunları tapdalayır. Ölkənin torpağını, vətənini bu cür barbarcasına, vandalcasına məhv edib gedir. Biz də buranın sakini idəs. Gələcək nəsil bizə deməz ki, deməz ki, siz ölmüşdünüz, siz yatmışdınız mı Şahiq Həsənov gəlib bu qədər ərazini xaraba eləyib, kənddə tərpənmək olmur. Kənddə tərpənmək olmur. Gedək qabaqda o çəmənlikləri göstərək, baxın, hamı bu cür çəmənliklər idi. Şahiq Həsənov tabi olmursa, hüquq mühafizə orqanları qarşısında bu işə. Ekologiya deyir, müraciət edir. Meşədək biri ağac kəsir, ay Ekologiya Nazirliyi. Meşədə biri ağac kəsir, 2 dəfə kəsir, 3 dəfə kəsir. Gör, meşəbəyi onun qabağını ala bilməyəndə, sırası polisə deyirlər. Polis onu, necə deyərlər, tərk silah eləyir də, əl qolunu bağlayır. İndi bu Şahiq Həsənov göynən düşür. Yoxsa bu... Trump'ın adamıdır, yoxsa Putin'in adamıdır. Biz infarkt olduq bu Şahiq Həsənovun əlindən. Baba, bu cür çəmənlik olub, baba, hamısı bu cür ağaclıq, baxın. Onun qırdığı ağaclar hamısı belə idi, baxın.
təbiətin ağaclıqları. Baxın, bu ağaca baxın. Bu hamısı bu cür təbiəti məhv eləyib. Şahı gəlsələr. Bu hətta bax, evlər də yaxındır. Bu quşlar, heyvan, cəmatın toyuğu cücəsi bura otlaq yeridir. Nə bilim, heyvanların otlaq yeridir, qoyun otlaq yeridir. Yaxşı, o deyək ki, daşdır. Daş deyil ki, təkcə orada otlaq vardır. Təmiz, çəmənli sahədir də. Bu qazdığı yerlər hamısı belə olub. Qazdı. Yolda da gəlmək istəmir. Bir polisə də müraciət, ana şəxsəndir, polisə də müraciət edirik, polis gəlmir. Nə səbəb? Bura görə gəlmir ki. Biz Azərbaycan vətəndaşıyıq. Dostlar, xahiş edirəm, bəyənin videonu paylaşın. Hər gün çəkirik də belə, hər gün çəkirik. Baxın, bu cür, izlər də qalıb. Bu yararsız torpaq. İcra hakimiyyətindən deyirlər ki, yararsız torpaqdır. Baxın, bu əraziyə baxın, çəltik sahələrinin izləridir. İndi bundan sonra istəsələr də əkə bilməzlər. Baxın, bu təpəliklər görsün, xət-xət, baxın, bu ərazilərə baxın. Bunlar hamısı çəltik sahələrinin izləridir. Baxın, bu çəmənlik. Bu ərazilər indi davam etsə Şahı Həsənov qazıb gedəcək. Bu da Nəsiminin heykəlidir. Rəşad Ərəkbərov, rəssam, qrasmestr. Gedək ekspotun yanında bir çəkək. Rəşad Ərəkbərov rəssamdır, incəsənət xadimidir. Onun gördüyü işlərə bax. Siz Azərbaycanlısınız ümumiyyətlə. Bizə maraqlıdır. Adam öz vətənini bir günə niyə qoyar? Adam öz doğma vətənini bir günə niyə qoyar? Gəlir ekspator, hər gün 15 metr irəli gedir. Dayandırırıq, dostlar, dayandırırıq. Yücələrə baxın, kəndin yücələri buradadır. Baxın. Kəndin yücələri buradadır. Baxın. Bu boyda ağacların diametrili ağaclar gedəblər. Gedəblər. Bu ağacların hamısını qıracaqlar. Davam etsə, belə davam etsə, bunlardan bəlkə 1000 dənə qırıblar. Gecə çıxartırlar, gündüz daşıyırlar. Gecə ağacları çıxartırlar, gündüz daşıyırlar. Ekologiya dedik, gücümüz çatmıyor, polisə vermişik. Polislər gəlmir, müraciət edirik, gəlmir. Şahı Həsənov, polisə müraciət edən kimi gəlirlər. Biz öz dərdimizi kimə deyək? Bir dənə ümidimiz cənab prezidentədir. Ümidimiz cənab prezidentədir. Xahiş edirik, bizim səsimizi cənab prezidentə çatdırır. Cənab prezident, sizdən xahiş edirik. Ümidimiz tək cənab prezident. Prezidentin bundan xəbəri oldu, bura dayanacaq. Yoxsa ekologiya deyil, bunlar boş şeydir. Ancaq bizim ümidimiz cənab prezidentədir. Cənab prezident, sizdən xahiş edirik. Yenə dönəcdə sizdən xahiş edirik, cənab prezident. Ona bir sarancan verirəsiniz. Bu Şahı Həsənov ekologiyanı bu günə qoymasın. Kəndi bu günə qoymasın, kəndi talan eləməsin. Deyicilər nə deyil, canlı yayım olmur, nə olur olsun. Baxın, zavod, davam edir. Ekologiyanın qorxuda qalıb yolda, yol oradadır. Oradan bana zəng eləyir, bir mən ora gələ bilmirəm. Şahı Həsənov qoymur ora mən gəlim. Deyirəm, niyə qorxursan, axıysan? Polisə zəng elə, bir polisə zəng eləyirəm, polis gəlmir. Çıxış eləyir burada. Bir mən neyiniyim? Nazirlər müraciət eləmişəm, hər yerə müraciət eləmişik. Dostlar, biz çalışarıq hər gün gələ. Çünki gəlməyəndə, onsuz da gəlirik, qazırıq, gəlməyəndə də qazırıq, gələndə də qazırıqlar. Biz sadəcə olaraq bunu diqqətə çatdırmaq istəyirik. Bu ölkədə olan ictimaiyyətin, dövlət qurumlarının davamlı olaraq diqqətinə çatdırmaq istəyirik ki, yəni bu problemlə ciddi maraqlansınlar. Bu ciddi problemdir əslində, çox ciddi problemdir. Bu cinayət Azərbaycan torpaqlarına, Azərbaycan deməli, Azərbaycanın qanunlarına qarşı bir cinayətdir və bu davam edir. Biz 15-16 gündür çıxırıq bura, 15-16 gündür çıxırıq, günlə də çıxmışdıq, sıra günlə çıxmışdıq, Meydan TV gəlmişdi, Ekofront gəlmişdi, ictimailəşdirdilər.
hələ cavab verən yoxdur. Amma biz bundan sonra da davam elətdirərik, bunu çalışarıq. Bu ekskavator görürsüz. Dostlar, xahiş edirəm bunları paylaşın. Fikirlərinizi yazın. Fikirlərinizi yazın. Sizin fikirləriniz bizim üçün çox önəmlidir. Biz videonu çalışırıq, dayandıraq. Diqqətinizə görə çox sağ olun. Dəstək olsanız da, olmasanız da çox sağ olun.